Azərbaycanda 1 il 9 ay əvvəl törədilən cinayətin üstü efirdə açılıb. ARB-də yayımlanan səni axtarıram verilişində gəlin qaynanasını qətlə yetirdiyini deyib. O bildirib ki, qaynanası ilə arasında münaqişə yaranıb. Aramızda mübahisə oldu, mən bilməyərək onu itələdim, başı pilləkəndə daşa dəydi. Yıxılmağı ilə özündən getdi, mən qorxdum. Bəlkə heç kəs mənə inanmayacaq ki, bu qız həqiqətən də belə bir şey yaşayıb. Getdim otağıma, özümdə deyildim, bir anlıq ayıldım ki, səhər açılıb. Şokda idim, özümə gələ bilmirdim. Hava açıldı, tez evdən çıxıb Nazim dayının yanına getdim. Nazim mənə kömək etdi, dedi ki, bu işin üstünü örtərəm. Dedi ki, bir daha kimi bu işin üstünü örtəcəm. Qadın deyib ki, vicdanı dözməyərək bu hadisəni etiraf edib. Məlumata görə, verilişdən sonra cinayət törətdiyini etiraf edən qadın saxlanılıb. Əlavə məlumat veriləcək.